əxlaqlı insanları qorxaq kimi görürlər onlar. Sən onu eləyə bilmirsən, o pisliyi mənsə eləyə bilirəm. Məsələn, Rabindranath Tagorun bir əsəri var idi, Ev və Dünya. O romanda bunu göstərir ki, bir siyasi bir lider götürür keçinin ayağını kəsir. Mən güclüyəm, mən bunu eləyə bilirəm. Siz humanistlər isə heç bir iş görə bilmirsiniz deyə humanistlərə lağ edir. Jack London'da var idi, Dəniz Canavarı əsərində. Ümumiyyətlə, bu intelligentliklə, doğruluqla şərin davasında doğruluq bəzən yapalaq, bəzən şey görünür. Məsələn, Tolstoyun əsərlərində bax, onun mütləq müsbət qəhrəmanları yapalaq adamlar olur. Bezuxov kimi, səndirliyə, belə əminliyi yoxdur, xarizması yoxdur. Qızlar da sevmirlər bunu çox elə. Amma bütün əsərin işığı da odur, çünki o axtaran adamdır. Axtaran adamdır və şər yollardan yan qaçmağa çalışır, özünü bulaşdırmamağa çalışır. Sonda uğur da bu adamların nəsib olur. Bunu bütün əsərlərində göstərməyə çalışır ki, çətindir bunu görmək. Pislik cazibəli kimi görünür bir çox adamlar.